Bugün Tovuzun Dondar Quşçu kəndində yaşayan vətəndaşlardan biri kanalımıza maraqlı video görüntü göndərib. Videonu çəkən şəxs 10 yaşlı Nərminin qətlində şübhəli bilinən İlkin Süleymanovla bağlı kənd sakinləri ilə söhbət edib. Maraqlı budur ki, kənd sakinləri İlkin Süleymanovla bağlı yüksək fikirdədirlər və onun bu cür vəhşicəsinə qətl törətməsinə inanmırlar. Onun hadisə törətməyinə bağlı məsələ var. Biz də hamısı qıraqdan. Yaxın kəndisiniz. Biz bax bu gəlinə mən kəndiyi aralda oluruz. Hamımız aralaşırıq, ancaq gözləyirik. Bax o, yəni gözləyirdinizmi, yəni o elə bir yəni hadisənin olacağını? Bax kənd sakinləri arasında. Çox nə maddələr. Bu deyilən çox gözəl ailədir. Ailə dələsi ölkətdə iki dənə saylım ailə var. Hə, deyirlər onda da sizsiniz. Ziyalıdır. O ziyalıdır. O ziyalıdır. Hamısını qoruqdur. O sabahdirlik. Fizik əməlidir. Bəli, bəli. Onu deyə prezident postələrinizə götürəndən sonra deyir, onu şey edirdilər ki, kimisə tutub saxlayıb var və ona qədər heç kim saxlanılmamışdı axı, yəni heç kəs yox idi. O, ojəsi saxlayandan sonra onu prezident deyəcəyibdir, sərəncanda xüsusi icraata götürüb, ondan sonra məcbur bir nəfər saxlanılıb, o bir nəfər də ilkin olubdur. Amma kənd sakinlərində, yəni ilkin... Deyir, o ilkin deyil, olmasına bağlı heç kim yəni, umamır ki, yəni, bu ola bilər. Ziyalı uşaqdır, deyəsən, universitet qutarmış olur. Lumunu suvadına Moskvada qutarır. O yüzden o şey, haradasa deyil, mətbuatda mı işləyib, haradasa nəsə deyil? Çorun atası çıxardı, beləmi? Bunu ola bilərmi, bunu şəhərliklər, nəsə edirlər bunu? Vallahi, heç nə deyəcəm. Bəyin, ya qorxu zad var mı kənd sakinlər arasında ki, burada molla zad var mı? Mollamız gəlmiş. Burada yəni, elə bir kənd sakinlər arasında qorxu var mı ki, yəni, heç kim uşağını buraxmasın çölə, yəni, bir, məsələn, elə bir şey yox. Qorxu ilə birlik, ikindən belə şübhəmiz var. Yox, şübhələrlə onu çünki təmiz ailədir. Təmiz ailədir. Elə danışırlar, kənd sakinləri ilə danışırlar. Elə hamı şübhələr. Mən niyə, onda niyə saxlasınlar onu? Saxlayıq, yəni, başım sorunlu. Gəlşətdir, gəlşətdir.